Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış 3 otağa düzəlmə mənzili təqdim edirəm. Mənzil Avparkda yerləşir. Avparkda 4 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 72 kvadrat metrdir. 2 otaqdan 3 otağa düzəldilib. Bura mənzilin qonaq otağıdır. Bura dəhlizidir. Burada görürsünüz. Girişdə şkafda yığılıb. Binada qaz su işıq fasiləsizdir. Burada mənzilin sanitar qovşağı yerləşir. Sənədi MTK-ya məxsus müqavilə sənədidir. Bu da birinci yataq otağı. Bu ise əsas ikinci yataq otağıdır. Burada mənzilin mətbəxi yerləşir. Mənzilin sənədi MTK-ya məxsus müqavilə sənədidir. 4 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Tam yaşayışlı binadır. Mənzilin qiyməti 46.500 manatdır. Ətraflı məlumat əldə etmək üçün aşağıdakı qeyd olan nömrələ əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.